Köçeryan öz kitabında yazır. 2000-ci ilin ortalarında danışıqlar prosesi bərpa olundu. Xüsusən də bizim Heydər Əliyevlə Naxçıvan yaxınlığındakı Sədərək kəndində görüşümüz əhəmiyyətli idi. Azərbaycan tərəfi danışıqlar üçün məxsusi kompakt düşərgə hazırlamışdı. Biz ənənəvi mövzunu müzakirə edirdik. Necə razılığa gələ bilərik? Mən Azərbaycanın Naxçıvanla əlaqəyə malik olmaq arzusunu başa düşürdüm. Amma başqa variant təklif etdim. Əgər biz Azərbaycana Ermənistanın Mehri rayonundan keçməklə Naxçıvana birbaşa yol təqdim etsək, onda nə olacaq? Əliyev dedi ki, bunun necə olacağını təsəvvür edə bilmir və biz bu məsələ ilə bağlı uzun sürən danışıqlar apardıq. Orada ərazi dağlıqdır. Biz əsasən tunel və estakadalardan ibarət 50 kilometr uzunluğunda magistral yol çəkməliydik. Bir sözlə, biz elə bir varianta yaxınlaşdıq ki, Azərbaycan Qarabağı Laçın dəhlizi ilə bir yerdə Ermənistanın bir hissəsi kimi tanıyır, əvəzində biz əlimizdə saxladığımız Azərbaycan torpaqlarını geri qaytarır və Mehri vasitəsilə Naxçıvana gedən yola beynəlxalq sülh məramlıların patrulluq edəcəyi xüsusi status verirdik. Və budur, biz Amerikada Heydər Əliyevlə görüşə hazırlaşırıq. Mən ümid edirdim ki, bir neçə saatdan sonra mənim vətənimin taleyi həll olunacaq. Danışıqlar zalı dolu idi. Otağın mərkəzində stol, stolun arxasında ABŞ dövlət katibi Powell, sağında Əliyev, solunda mən, qarşımızda Minsk qrupunun həmsədrləri, dövlət departamentinin işçiləri və jurnalistlər var idi. Görüşü Powell açır, unikal tarixi an haqqında danışır və sözü Əliyevə verir. O isə qovluğunu açır və oradan yazılı çıxışını götürür. Orada 10 səhifəni gördükdə başa düşdüm ki, bu artıq uğursuzluqdur. Əliyev danışmağa başladı. Hamı onun necə həyəcanlı olduğunu görürdü. Mətndə vasitəçilərin danışıqları necə aparması barədə çox danışılırdı. Amma onun yarım saatlıq çıxışının tam mənası bu idi. Mən buna getməyə hazır deyiləm. Əliyev çıxış edərkən mən Kavanoya, ATƏT-in Minsk qrupunun o zamanki Amerikalı həmsədrinə baxdım. O tərs suyun içində idi. Köynəyi bədəninə yapışmışdı. Üzü isə qızarmışdı. Anlayırdı ki, bu onun karyerasının sonudur. Məni ikili his bürümüşdü. Bir tərəfdən yüngülləşmişdim. Anlayırdım ki, bu cür sülh sazişini reallaşdırmaq kifayət qədər mürəkkəb və riskli olardı. Digər tərəfdənsə xəyal qırıqlığı və təəssüf hissi vardı. Bu tarixi an idi. Biz əsrlərlə davam edə biləcək bağ yarada bilərdik. Daha sonra Köçeryan öz kitabında bunları da yazıb. Heydər Əliyevin ölümündən sonra İlham Əliyev ilə ilk görüşümüzdə mən ondan soruşdum ki, həqiqətənmi Key West görüşü ərəfəsində ailədə belə bir söhbət olub. O təsdiqlədi ki, hər şey məhz bu cür olub və o atasını inandırıb. Heydər Əliyev də İlham Əliyevə söz verib ki, sazişi imzalamayacaq.